Bu ay Urmiya Gölünün qurumasına etiraz olaraq Təbriz və Urmiyada keçirilən aksiyaların iştirakçılarına qarşı ittihamlar irəli sürülüb. Güneyli fəallar İran hökumətinin Urmiya Gölündə yaranmış ekoloji vəziyyətin həlli istiqamətində kifayət qədər iş görmədiyini bildirir. Verilən məlumatlarda bəzi fəalların zəmanətlə azadlığa buraxıldığı deyilir. Daha ətraflı məlumat almaq üçün İsveçdə yaşayan Güneyli fəal Yunus Şamili Skype vasitəsilə studiyamıza qoşulur. Salam Yunus bəy. Salam əleyküm. Milli fəalların durumu ilə bağlı son məlumatlar nədən ibarətdir? Bildiyiniz kimi ən son etiraz Urmu Gölünün durumu və onun qurması üçündür və baxmadıq ki, hər halda İranın bugünkü şəraitdə baskı və çox belə ağır bir şəraitdə yaşanan durumda Urmu Gölünün vəziyyəti üçün həm Təbrizdə, həm Urmuda və həm Azərbaycanın başqa şəhərlərində demək olar, bugünkü durumdan İranda geniş bir etirazla yol açdı və etirazlar Təbrizdən çoxu gözə çarptı. Və bilirsiniz ki, hazırlıq da gedildi. Çünki çox az reklam getmişdi bu aksiyanın, bu etirazın haqqında. Vəli, yəni, intizardan xaric geniş iştirak oldu və etirazlar genişdi və hazırlıq da hakimiyyətin tərəfindən onun baskısı üçün getmişdi və bilirsiniz ki, küçük fürsətlərdə cəmaat eləyə bildi, etirazını bildirsin. Amma baskı qoymadı, etirazlar devam etsin və yürüyüşlər devam etsin. Amma hər halda mediada və filmlər vasitəsilə, vəkillər vasitəsilə gəldi və bilirsiniz ki, tutulanların sayı da az oldu və baskı geniş də çoxalıb. İndi bəzən xəbərlər gəlir ki, bəziləri buraxırlar və bəziləri də qalıb hələn tərdədir. Yunus bəy, Prezident Həsən Ruhaninin daha mötədil siyasət yürüdəcəyi gözlənilirdi. Lakin müşahidəçilər son zamanlar milli fəallara qarşı təzyiqlərin artdığını deyir. Bunun səbəbi necə izah edilir? Bunun səbəbi nə ilə bağlıdır? Həsən Ruhani seçimlər dövründə 3 dənə söz verdi Azərbaycan xalqına ən azı. Türk dilinin təhsil alması, ana dilinin təhsil alması, Türk dilinin bir akademi sahəsində araşdırma və onu söz vermişdi və bir də ki, ən önəmlisi və acil olan Urmu Gölünün qurumasının önünü aldırmaq üçün bəzi çabalar və işlər görməlidir. Başlanmışda bəzi işlər və görüldü və bəzi sözlərlə deyildi zaten devlətin səviyyəsində bəzi qurumlar da quruldu. Amma indiyə qədər ki, biz bu 9-cu danışıq, ciddi alınmış bir qədəm, ciddi alınmış bir proqram və bir iş ki, gözə çarpsın, ən önəmlisi bugün acil olan Urmu Gölünün haqqında bir iş görülməyibdir və ana dil haqqində və ana dil təhsil haqqində də əlbəttə fikir olunurdu və baxılan da bu anlanırdı ki, belə bu söhbətlər yalnız seçimlərdə bəlkə istifadə olunur. İndiyə qədər o sahədə heç bir addım atmayıb. Həsən Ruhaninin biraz yumuşaq olması siyasətinin məncə seçimlərin başlanğıcında da əsasən bir reklam kimi meydana gəldi. Həsən Ruhaninin keçmişi də elə bir vəziyyət göstərmirdi ki, o cür yumuşaq bir, münasib bir siyasət götürsün və təsir edici bir siyasət götürsün və sözləri ki, veribdir, onların üstündə dayansın. İndi Həsən Ruhani başqa fərqli sahələrdə görürük ki, yumuşaq davranmama yerinə bəlkə biraz da sərt davranmış. Qadınlar sahəsində vəziyyət daha çox gərginləşmiş və indi baxırıq, görürük ki, mədəni etirazlar Azərbaycanda və Urmu Gölünün haqqində baskı ilə və tapdırlama ilə qarşı-qarşıya durub. Bunu göstərir ki, Həsən Ruhaninin davranışında, siyasətində, hərəkatında biz bir yumuşaqlıq ən azı bu qədər, bu günə qədər görməmişik. Bəli, Güneyli milli fəallar Prezident Həsən Ruhaninin öz vədlərinə, öz sözlərinə əməl etməsi üçün bundan sonra öz fəaliyyətlərini necə quracaqlar, necə fəaliyyət göstərəcəklər? Əsasən, bir dənə çox bir ilginc və önəmli bir hadisi bugün İranda keçən, yəni neçə ildən sonra, 88-ci ildən İranda geniş etirazlardan sonra İranın geniş sahəsində yalnız Azərbaycan bölgəsində iki dəfə o Urmu Gölünün haqqında etirazlar meydana çıxmışdı. Bir neçə il bundan qabaq və
Müslüme'te yani Mayın 20'sinde hatta son hadiseler gösterir ki Azerbaycan'da havadis gedir, hərəkat var, meydandadır. Hatta o kadar kudretlidir ki, ülkeyebilir meydanı hərəkat göstersin özündən ve çıxış ve etirazlarını bildirsinler. Bence indi faaliyet, təbiyyətən Azərbaycanın faaliyetleri mədəni sahədə, kültürel sahədə ve kamuoyu yaratma, cəmiyyatı zihniyyətində fikir yaratma ve gələn vasitəsilə bir tərəfdən içeride faaliyet edənlər ümumiyyətlə mədəni faaliyet çarşıbı çərçivəsində ve o əsas söz, əsas şuar olarak bugün iki dənə əsas söz vardı Azərbaycanlıların istəklərində ana dilində təhsil alma və acil olarak Urmu Gölü'nün durmasından önün alma. Bu çerçevada içeride mədəni fəaliyyət gedirir. Xaricdə olan faallar təbii ki, onlar insan hakları organizasyonlarla, devletlerlə, partiyalarla, hakim partiyalarla dünyada əlaqə qururlar ki, edə bilsinlər Azərbaycanın xalqının, Türk xalqının İranda haqsızlığın və Urmu Gölü'nün acil vəziyyətdə durumunu anlatırdım. Bu vasitə ilə beynəlxalq orqanların vasitəsilə İran dövlətinə sıxıntıya qoşulma bəlkə bir münasib bir addım atılsın. Çox sağ olun Yunus bəy. Təşəkkür edirəm müsahibəyə görə. Buyurun.